Mən və atamın dostu Məhəmməd Əlinin böyük fanatları idilər. Bir dəfə onlarda olanda onun atası kitab oxumağa başladı. Və birdən kitab mənə tərəf uzadanda mən başladım oradakı şəkillərə və yazılara baxmağa. O vaxt mənim 8-9 yaşım olardı və bugünkü kimi hər şey yadımdadır. Məni ondan tez-tez müqayisə edirlər, əslində mənim özümə də qəribə gəlir bu. Amma sonra fikirləşirəm ki, axardan çıxdı müqayisə, amma yenə də Məhəmməd Əli bir insandır, mən digər insan. Azarkeşlərin bunu müzakirə etməsi belə mənim üçün fəxirdir, Məhəmməd Əli bir qəhrəmandır. Amma mən yenə də elədiyimin üzərində köklənirəm. Və sən əgər deyilsənsə, pul sənin üçün heç nədir və pul sənə lazım deyil, pul heç vaxt sənə gəlməyəcək. Amma təəssüflər olsun ki, pul hamımıza lazımdır. Bunu sən sadəcə etiraf etməlisən, özlüyündə etiraf etməlisən. Əlbəttə, sən pula görə öz maraq dairənin dəyişəsi deyilsən. Amma onu sevirsən deyə onun ardınca qaçırsan. Amma yenə də bu bir balansdır. Sən gərək, bilirsən dost, sən gərək necəsə pul qazanasın. Amma məni səhv başa düşmə. Bu biznes mənə az pul versə belə mən burada olasıydım və başqa yerdə işləyib pul qazanardım. Uzun müddət bu biznes heç də yaxşı pul verməyib bizə. Başa düşürsən, ona görə bundan yaxşı hiss ola bilməzdi mənim üçün. Hansı ki, MMA-nın içində olasan, oktagon daxilində durasan və sən burada elə şeylər öyrənirsən ki, heç bir yerdə bu şeyləri sən öyrənə bilməzsən özün haqda. Daha çox inkişaf edirəm. Hər bir gün, hər bir yeni döyüş zamanı mən daha çox inkişaf edirəm və daha yaxşı oluram. Bilirsən, mən sadəcə irəli gedirəm və sadəcə o qızılı götürməyə çalışıram. Başa düşürsən? Mən bundan başqa heç bir şey etməyə çalışmıram. Digər şeylər özü gəlir. Mən yalnız qələbəyə köklənmişəm. O, bu möhtəşəm idi. Müxtəlif ölkələrdə olmaq, samolyotda günlər keçirmək, müxtəlif mədəniyyətlərə sahib olmaq, onları öyrənmək və mən artıq evimdəyim, geri dönmüşəm və bu mənim üçün pis qurtara bilməzdi. Hər şey əladır. Başa düşürsən? Biz hər şey Rio'da, məhz düşmən ölkəsində başladıq. İndi isə biz evdəyik, Dublində. O mənim adamlarımın qabağında duracaq və heç nə deyə bilməyəcək. Biz hər şey istiklə başa vurub yenidən öz məşqlərimizə qayıdacaq. O isə İrlandiya səsi altında geri dönəcək peşmancasına.